Hörmətli izləyicilər, bax görün cekportu yenə çıxartdım. Şəxsi tikili, mat dirəbi deyil. Bax görürsünüz, ağardılar. Əlavə nə işlər görüləcək? Yeri laminatı vurulacaq, torpaqlıq düzələcək. Amma sanitar qovşaq hazır vəziyyətdə, kafelə vurulacaq. Zəhmət olmasa göstərək. Aksesuarlar qoyulacaq, qapılar qoyulacaq. Suyu, işığı, hörmətli izləyicilər, geniş bir dənə hol hissəsi. Burada gördüyünüz mətbəx hissəsi, burada bir yataq otağı. Burada da bir dənə geniş yataq otağı, hörmətli izləyicilər. Gördüyünüz vəziyyət tamamilə dəyişəcək. Keçək həyətə inşallah. İzləyicilər, evimizin həyətyan sahəsi ümumilikdə bir sotun içində. Ərazi Binə qəsəbəsi, Binə Safxoz 190 saylı marşrutun xəttinə çox yaxın məsafədə, hörmətli izləyicilər. Ələkbər inşaatın yaxınlığında qiymət 35 min manata tam hazır təhvil veriləcək inşallah. Tələsin, Allah xeyir versin. Bu günə satılmalıdır, hörmətli izləyicilər. Qalmayacaq, həqiqətən qalmayacaq, tələsin.